Azərbaycandır. Bakı vaxtı ilə saat 9:00. Azərbaycan televiziyasının efirində Astv xəbəri izləyirsiniz. Xəbərlərin 9 buraxılışını Nərmin Xəlilova təqdim edir. Sabahınız xeyirli olsun, əziz tamaşaçılar. Buraxılışımızı Vətən müharibəsinin xronikası ilə başlayırıq. 2020-ci il oktyabrın 22-si müharibənin 26-cı günü idi. Bugün rəşadətli Azərbaycan ordusu irəliləyir, torpaqlarımızı işğaldan azad edirdi. Prezident İlham Əliyev rəsmi Twitter səhifəsində sevincli xəbərləri paylaşaraq Füzuli, Cəbrayıl, Zəngilan rayonlarının bir sıra kəndlərinin və Ağbənd qəsəbəsinin işğaldan azad edilməsi məlumatını xalqa çatdırdı. Eyni gündə ordumuzun keçirdiyi uğurlu əməliyyat nəticəsində cəbhənin Qubadlı istiqamətində Ermənistan silahlı qüvvələrinin müdafiə olunan bölmələri ciddi itkilər verərək mühüm yüksəkliklərdən və bir sıra mövqelərdən geri çəkilməyə məcbur olundu. Qarşı tərəfin 5-ci və 543-cü dağ atıcı alaylarının müdafiə sahələrinə indirilən atəş zərbələrin düşmənin itkilərini artırdı. Ermənistan isə yenə mülki infrastrukturu hədəf alaraq Oğuz-Qəbələ-Bakı su kəmərinə raket hücumu həyata keçirdi. Müdafiə Sənayesi Nazirliyinin məsələləri yeni növ zərbə tipli daha güclü iti qovan pilotsuz uçuş aparatlarının seriyalı istehsalına başladı. Eyni zamanda Azərbaycan, Suqovuşan və Talış kəndlərinə gedən tarixi yolların bərpasına start verdi. Bugün BMT-nin Cenevrə ofisində İnsan Hüquqları Komitəsinin 142-ci sessiyası çərçivəsində Bakı Təşəbbüs Qrupunun təşkilatçılığı ilə mülki və siyasi hüquqlar haqqında Beynəlxalq Pakt və Fransız Müstəmləkəçiliyinin Nəticələri adlı beynəlxalq konfrans keçiriləcək. Tədbirdə Fransanın və Niderlandın əsarətində olan ərazilərin parlamentariləri, qeyri-hökumət təşkilatlarının və siyasi partiyaların rəhbərləri, ekspertlər, elm xadimləri, beyin mərkəzlərinin tədqiqatçıları, habelə bir sıra ölkələrin BMT-nin Cenevrə bölməsində akreditə olunmuş diplomatları iştirak edəcəklər. Konfransda Afrika xalqlarının hüquqları uğrunda mübarizə aparanan tanınmış fəal Urgence Panafricanitas təşkilatının nümayəndəsi Kemi Sebanın da iştirakı planlaşdırılır. Tədbirin məqsədi Fransa və Niderland tərəfindən aparılan müstəmləkə siyasətinin yaratdığı sosial, siyasi və ekoloji təsirləri müzakirə etmək və beynəlxalq ictimaiyyəti dekolonizasiya prosesinə dəstək verməyə çağırmaqdır. Davam edirik. Bakıda ötən gün səhər saatlarından başlayan yağış paytaxt yollarında avtomobillərin hərəkətini çətinləşdirib, Sabunçu rayonu ərazisində tuneli su basıb, nəticədə bir neçə avtomobil tunelin içində köməksiz vəziyyətdə qalıb. Əraziyə suyun çəkilməsi üçün Fövqəladə Hallar Nazirliyinin əməkdaşları cəlb olunub, analoji hal Mərdəkan istiqamətində də yaşanıb. Tunelə dolan yağış suları avtomobillərin hərəkəti üçün problemlər yaradıb. Bir neçə avtomobil suyun içində qalıb. Fövqəladə Hallar Nazirliyinin əməkdaşları tərəfindən yağış suları xüsusi texnikaların köməyi ilə tuneldən xaric edilib. Ucarda isə 3 nəfərin ölümü, 1 nəfərin ağır yaralanması ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Hadisə dünən axşam saatlarında Bakı-Qazax magistralının Ucar rayonunun Alpoğut kəndindən keçən hissəsində qeydə alınıb. Hyundai markalı minik avtomobili Gəncə istiqamətində hərəkətdə olarkən eyni istiqamətdə hərəkətdə olan Kamaz markalı yük maşınına çırpılıb. Toqquşma zamanı zərbənin təsirindən minik avtomobili aşıb, nəticədə 3 nəfər hadisə yerində yanaraq həyatını itirib. Bir nəfər isə ağır xəsarət aldığından Ucar mərkəzi rayon xəstəxanasına aparılıb. Hadisə yerinə gələn Fövqəladə Hallar Nazirliyinin əməkdaşları yanan avtomobili söndürüb. Meyitlər çıxarılaraq aidiyyatı üzrə təhvil verilib. Vahid Fəxri, Rövşən Məmmədov, Ayşən Rüstəmova, ASTV Xəbər.
Livanın paytaxtı Beyrut'a hava hücumları intensivləşir. Son məlumata görə İsrail ordusu gecə və səhər saatlarında Beyrut'un canıbına zərbələr indirib. Livan Səhiyyə Nazirliyinin məlumatına görə Şər xəstəxanası yaxınlığındakı ərazinin hədəf alınması nəticəsində 4 nəfər həlak olub, 32 şəxs yaralanıb. Ölənlər arasında az yaşlılar da var. Dağıntılar altında qalanlar olduğundan tələfat sayının artacağı istisna edilmir. NATO'nun Baltik dənizi regionunda cavabdeh olan yeni dəniz əməliyyatları komandanlıq mərkəzi fəaliyyətə başlayıb. Bu barədə Almanya'nın müdafiə naziri Boris Pistorius məlumat yayıb, bildirib ki, struktur Almanya'nın Rostock şəhərində yerləşir. Ona Almanyalı admiral və NATO'nun 11 ölkəsinə Böyük Britaniya, Danimarka, Estoniya, Finlandiya, Fransa, İtaliya, Latviya, Litva, Niderland, Polşa və İsveçdən 180 nümayəndə rəhbərliyidir. Məlumata görə komandanlığın vəzifələri regiondakı vəziyyətin gecə-gündüz monitoringi və Alyansın Baltik dənizdəki fəaliyyətinin əlaqələndirilməsi daxildir. Hindistanla Çin arasında sərhəddə patrul fəaliyyətinin bərpa edilməsi ilə bağlı razılıq əldə olunub. Bununla da 4 ildir davam edən sərhəd qarşıdurmasına son qoyulub. Bloomberg agentliyinin Hindistanın Xarici İşlər Nazirliyinə istinadən yaydığı məlumata görə bu açıqlama Çin prezidenti Xi Jinping və Hindistanın baş naziri Narendra Modi'nin Rusiyada keçiriləcək BRICS samitində iştirakından bir gün əvvəl verilib. Bu isə iki lider arasında mümkün iki tərəfli görüşə yol açır. Albaniyanın keçmiş prezidenti Elir Meta korrupsiya və mütəşəkkil cinayətkarlıqla mübarizə üzrə xüsusi prokurorluğun göstərişi ilə paytaxt Tirana yaxınlığında saxlanılıb. Buna səbəb korrupsiya işi və əmlakı bəyan etməkdən imtinadır. Qeyd olunur ki, sabiq prezident iyunun ortalarında ailəsinin əmlakı ilə bağlı xüsusi prokurorluğun müstəntiqlərinə ifadə verərək heç vaxt maliyyə məsələləri ilə məşğul olmadığını bildirib. Və sonda NASA'nın son tədqiqatları göstərir ki, Marsın buzlu səthinin altında əriyən su mikrobların həyatını dəstəkləyə bilər. Günəş şüaları buzun daxilinə nüfuz edərək yerdəki həyatla zəngin mühitlərdə olduğu kimi yeraltı hövzələrdə fotosintez prosesini potensial olaraq aktivləşdirir. Bu tapıntılar kompüter modelləşdirilməsinə əsaslanır və baxmayaraq ki, Marsda bilavasitə həyat əlamətləri hələ də aşkar edilir. Tədqiqat qrupunun rəhbəri Aditya Küllerin sözlərinə görə Marsdakı buzlar həyat əlamətini aşkar etmək üçün bir hədəf kimi əhəmiyyətlidir. Bildirilir ki, Marsın səthi maye suyu üçün çox soyuq olsa da buz və toz təbəqələrinin altındakı şərait daha əlverişlidir. Belə hörmətli tamaşaçılar, bu saata çatdıracaqlarımız bunlar idi. Xəbərlərin növbəti buraxılışı saat 10-da olacaq. Nəzərdən qaçırmayın. Görüşmək ümidi ilə salamat qalın.